Gəlmişik Masazıra. Masazırda sizlərə möhtəşəm bir dənə ev tapmışam. Təcili əlim yanında olaraq satılır. Evimizin həyətinə rahatla maşın daxil olur. Sənədi kupçadır. Kupçası hazır əldədir. Bura evin həyətidir. Gəl ətraflı tam olaraq göstərək həyətini. 2 mərtəbə 6 otaq, deməli 2 mərtəbə 6 otaqdır, 2 dənə mətbəxi var, 2 dənə hamam sanuzeli var. 2 ailə rahatçılığı yaşaya bilər bu evdə. Tam olaraq göstər evin həyətini, keçək evin içərisinə doğru. Burada kombinin yeridir. Mərtəbə arası beton monolitlə inşa olunub. Sənədi kupçadır. Deməli, evə daxil olduq. Burada yerləşir evin bir yataq otağı. Göstər. 2 mərtəbə 4 otaqdan ibarət, 6 otaqdan ibarətdir. Burada yerləşir evin bir yataq otağı. Burada mətbəx hissəsidir. Dəyərli izləyicilərimiz, Masazırda yerləşir. Prospekt yolunun kənarındadır. Burada hamam sanuzeldir. Sizə təqdim elə. Hamam sanuzelini göstər. Burada da belə bir otağı var. Tam olaraq çəkib göstərə bilmirəm. Qalxaq evin ikinci mərtəbəsinə doğru. Mən sizə tam olaraq çəkim təqdim edeyim. Evin ikinci mərtəbəsinə doğru qalxırıq. Bir daha həyətini göstərək. Geniş, səliqəli həyəti var. Arda-arda iki maşın daxil ola biləsi bir həyətdir. İkinci mərtəbədə də baxın, çox geniş evdir. Geniş ev axtaran müştərilərimiz gəlsin. Bir dənə yataq otağı burada. Göstər. Geniş, səliqəli. İki ailə rahatlıqla yaşayır. Bir dənə otaq buradadır. Qonaq otağıdır. Sadəcə kosmetik abo işlərinə ehtiyacı var. Burada yerləşir evin digər yataq otağı. Bu qiymətə bazarda belə bir ev yoxdur. Xırdalanda bu evlərin qiyməti yoxdur kişi. Burada yerləşir hamam sanuzel. Burada da mətbəx. Dəyərli izləyicim, xanımlar və bəylər, əmilər, dayılar, satış qiyməti 96 min manat. Evində kupçası var, torpağında kupçası var. Prospekt yolunun düz kənarındadır. Gəlin alın, sağ olun.